Moskvada antiterror rejimiyle əlaqədar əvvəlcədən elan edilmiş kütləvi tədbirlər ləğv edilib. Bu barədə Moskva meri Sergey Sobyanin məlumat verib. Onun sözlərinə görə bütün şəhər xidmətləri tam işləyir. Şəhər ətrafında hərəkətdə çətinlik yoxdur. Moskva Nəqliyyat Departamenti Moskvadan cənuba doğru regionlar arası avtobusların mümkün gecikmələri və ləğvi barədə xəbərdarlıq edib. Tula vilayətində Moskva və Lipetsk vilayətlərində tranzit gediş-gəliş müvəqqəti olaraq məhdudlaşdırılıb.